Koronavirusun tüğyan etdiyi bir zamanda özümüzü virustan nə qədər qorumağa çalışsaq da bəzən yoluxma qaçılmazdı. Demək olar ki, hər gün qida ehtiyacımızı ödəmək üçün mağazalara üst tuturuq. Bəzən də məhsullara açıq əllə toxunuruq. Lakin unuduruq ki, koronavirusun səthlərdə bir neçə saat qalması həm özümüzə, həm də digərlərinə təhlükə hesab edilir. Belə olan halda çarpaz çirklənmənin növlərindən biri olan artıq insandan qidaya baş verə biləcək çarpaz çirklənmə halı baş verir. Mağazada rastlaşdığımız insanları biz bilə bilmərik ki, onlar bu xəstəliyin daşıyıcısı və yaxud da bu xəstəliyə yoluxmuş şəxslərdir. Öncəliklə tövsiyə olunan odur ki, mağazanın girişində dispenserlərdə qoyulan yuyucu vasitələrdən istifadə olunsun və ondan sonra mağazalarda və ya satış obyektlərində satın-alma prosesi həyata keçirilsin. Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Keyfiyyətə Nəzarət Departamentinin Təhlil və Metodiki Dəstək Şöbəsinin müdiri Cavidan Quliyevin sözlərinə görə, bəzi qida məhsullarının istehlakı zamanı onların dadına baxmaq da yol verilməzdi. Çünki bu zamanda biz artıq orqanizmamıza istər koronavirus infeksiyasının və yaxud da ki, digər patogen mikroorqanizmlərin getməsinə gətirib çıxara bilərik. Həmin məhsula toxunduqdan sonra, əgər əlimizdə hər hansı bir bu xəstəliyin daşıyıcısı varsa, biz onunla burnumuza, gözümüzə və digər səhhətli qişalara toxunduğumuz təqdirdə bu xəstəliyə yoluxma halı ilə qarşılaşa bilərik. Vətəndaşlara tövsiyə edərdim ki, bu tip amillərin qarşısını almaq üçün istər qida məhsullarına toxunmazdan əvvəl, istərsə də ki, toxunduqdan sonra əllərin düzgün qaydada yuyulmasına həyata keçirilsinlər. Ərzaq mallarını evə gətirərkən də diqqətli olmalıyıq. Qablaşdırılmış məhsulları açıq qidalarla eyni yerə qoymamalı, belə məhsullara toxunduqdan sonra əllərimizi mütləq yumalıyıq. Aynur Kərimli, Asuman Ağasiyeva, Xəyyam Kərimli, ATV Səhər.